Qırğızistanın hüquq mühafizə orqanlarının martın 23-də mətbuat açıqlamasında bu ölkənin ərazisində 5 azərbaycanlının şübhəli şəxs qismində saxlanması barədə məlumat verilmişdi. Azərbaycan Daxili İşlər Nazirliyi qarşıqlı əlaqə şəraitində fəaliyyət göstərərək həmin şəxslər barəsində toplanmış məlumatı Qırğız tərəfinə təqdim edib. Həmin şəxslərdən birinin Rusiya, digərinin isə Azərbaycan ərazisində əvəllər cinayət törədərək məhkum olunduğu müəyyənləşdirilib. Həmçinin bəhs olunan şəxs şəxslərlə əlaqələrinin olmasında şübhəli bilinən 4 Qırğızistan vətəndaşının Azərbaycan da y yeri müəyyən edilib və onlar qarşı tərəfin azadlıq hüquq mühafizə orqanlarına təhvil verilib.